Bu gün qarşımızda sadəcə bir smartfon deyil, həm də powerbank kimi istifadə edə biləcəyiniz bir telefon var. Bu yeni model Poco M8 Power 5G modelidir. Gəlin bu maraqlı modelin xüsusiyyətlərinə daha yaxından baxaq. İcmala smartfonun ən diqqət çəkən özəlliyi, yəni batareya tutumundan başlayaq. Cihaz 8000 mAh karbon silikon batareya ilə təchiz olunub. Bu o deməkdir ki, telefon şarj etmədən uzun müddət istifadə edə biləcəksiniz. Nəhayət tutumlu batareyanı doldurmaq istədikdə isə 45 V'lıq sürətli şarj dəstəyi köməyinizə çatacaq. Bu modelin ən maraqlı özəlliklərindən biri odur ki, 22,5 V'lıq tərs şarj özəlliyi var. Bu o deməkdir ki, rəqəmsal cihazlarınızı bu telefon ilə yüksək sürətli şarj edə bilərsiniz. Yəni üzərinizə gəzdirdiyiniz cihaz həm də bir powerbank kimi işləyir. Poco M8 Power 5G modeli ilk baxışda nəhəng ekranı ilə fərqlənir. Ekran 7 düymlük AMOLED panel ilə təchiz olunub. Bu ekranın yenilənmə tezliyi 120 Hz-dir. Cihaz 1800 nit maksimum parlaqlıq təklif edir ki, bu da ən günəşli havalarda belə ekran rahat görməyə imkan verir. 1080'e 2396 piksel bu böyük ekran yeni nəsil Corning Gorilla Glass 7i texnologiyası ilə qorunur. 8000 mAh batareyaya rəğmən telefonun çəkisi 225 qramdır. Üstəlik IP65 sertifikatı ilə toza və su sıçramalarına qarşı dözümlüdür. Rəng seçimləri isə olduqca cəlbedicidir. Qara, yaşıl və diqqət çəkən parlaq narıncı. Performans tərəfinə baxdıqda isə cihaz gücünü Qualcomm'un Snapdragon 4 Gen 4 prosesorundan və Adreno 613 qrafik çipindən alır. 6 GB və ya 8 GB RAM seçimləri olan telefon təəssüflər olsun ki, maksimal 128 GB yaddaş ilə gəlir. Bu da telefonun ən mənfi xüsusiyyətlərindən biridir. Ancaq bunu da qeyd edim ki, telefonda əlavə yaddaş kartı taxmaq üçün yer mövcuddur. Proqram təminatı baxımından cihaz qutudan birbaşa ən son Android 16 və HyperOS 3 ilə çıxır. Ən gözəl xəbər isə şirkətin 4 böyük Android yenilənməsinə söz verməsidir. Yəni bu telefon sizi uzun illər proqram dəstəyi ilə təmin edəcək. Kamera blokuna baxdıqda isə arxa tərəfdə 50 megapiksel f1.8 diafraqma genişliyində əsas kamera yerləşir və bu kamera PIDAF dəstəyinə sahibdir. Ön tərəfdə isə 8 megapiksel selfie kamerası var. Hər iki kamera 1080p'də 30 fps video çəkə bilir. Bu da sizə gündəlik istifadədə normal çəkilişlər əldə etməyə köməklik eləyəcək. Təəssüflər olsun ki, telefonun 1080p'də 60K'dır və ya 4K'da 30 və yaxud da 60K'dır dəstəyi yoxdur. Bağlantı tərəfində isə cihaz Wi-Fi 6, Bluetooth 5.1 və NFC dəstəyi ilə gəlir. Xiaomi klassik infraqırmızı portu isə evdəki televizor və ya kondisionerləri idarə etmək üçün yenə də öz yerindədir. Barmaq izi oxuyucusu isə əvvəlki nəsillərdə olduğu kimi yan tərəfdə deyil, birbaşa ekranın altına yerləşdirilib. Ümumi olaraq telefonun göstəriciləri normaldır. Aşağı orta segment arası telefonla axtaranlar üçün yaxşı seçimdir. Böyük ekranı, nəhəng batareya tutumu, powerbank özəlliyi və uzun illər Android yenilənmələri alması bu telefonun ən yaxşı özəllikləridir. Kamera çəkilişi və böyük yaddaş seçimlərinin olmaması isə bu telefonun mənfi xüsusiyyətləridir. Bəs siz Poco'nun bu yeni modeli haqqında nələr düşünürsünüz? Öz fikirlərinizi şərhlər bölməsindən paylaşa bilərsiniz. Növbəti videolarda görüşənədək.